Barmaq sayı qədərdir danışan doğru. Çoxunda qalmayıb vicdanı duyğu. Həkimi cəlladdır, mollası oğru. Mən axı bu dərdi kimə danışım? Hərə bir cürə qurub plan danışır. Beş sözün dördünü yalan danışır. Qocanın yerinə cavan danışır. Mən axı bu dərdi kimə danışım? Pişiklər siçanın tələsindədir. Aslanlar tülkünün qəfəsindədir. Kişilər qadınlıq həvəsindədir. Mən axı bu dərdi kimə danışım? Ürəklər fəsil tək sanki olub buz. Pul üçün tövlədə kürt yatır xoruz. Qeyrət satılırsa sudan da ucuz. Mən axı bu dərdi kimə danışım? Fələk amansızca qurur kələklər. Yiyəsin qapırsa daha köpəklər. Zalimcə ölürsə körpə bəbəklər. Mən axı bu dərdi kimə danışım? Ey Xuda, dağıt bu küllü cahanı. Azğınlar çoxalıb, gəldi zamanı. Heç kimin heç kimə yoxdur gümanı. Mən axı bu dərdi kimə danışım? Mən axı bu dərdi kimə danışım?